Salam əziz müəllimlər və abituriyentlər. Bildiyiniz üzrə YouTube kanalımda ümumi kimyanın, üzvü kimyanın və qeyri-üzvü kimyanın hər birinin dərslərinin içərisində olan mövzuların izahlarını paylaşmışam. Ümumi kimya 10 bölmədir, üzvü kimya 13 bölmədir, qeyri-üzvü kimyada 7 bölmədir. Hər bir bölmənin YouTube kanalımda dərs izahlarını paylaşmışam. Əgər siz də o dərs izahlarını dinlədikdən sonra onları yazılı şəkildə oxuyub, yəni stolunuzun üzərində, əlinizin altında stol üstü materialınız olsun, rahat şəkildə nə vaxt istəyəndə açıb onları oradan dinlədikdən sonra YouTube'da, sonra yazılı şəkildə oxuyub öyrənmək istəyirsinizsə rahat şəkildə 051 455 41 67 WhatsApp nömrəmlə əlaqə saxlayıb əldə edə bilərsiniz. Bu materiallar MİQ sertifikasiya hazırlaşanlar üçün, eləcə də abituriyentlər üçün nəzərdə tutulmuşdur. O materiallarımı oxuyandan sonra hansısa bir, belə deyək də, vəsaitdən əlavə oxuyanda görəcəksiniz ki, sanki o kitabı oxumasanız da görəcəksiniz ki, içərisində hər birini bilirsiniz. Çünki o bölmələr elə aydın şəkildə yazılıb ki, necə ki, səhifəmdə, YouTube kanalımda görürsünüz ki, hər bir bölmənin, mövzunun izahlarını aydın şəkildə vermişəm. Əgər o izahlar sizə aydın şəkildə başa düşülürsə ki, siz onu orada öyrənə bilirsiniz, onu dinlədikdən sonra bir də həmən dinlədiyiniz dərsi materialdan oxusanız, onda lap yaxşı möhkəmlənər. Həm də ki, stol üstü, belə deyək də, hər daim o material stolunuzun üstündə, əlinizin altında ola bilər. Və nə istəyəndə rahat şəkildə oradan açıb oxuya bilərsiniz. Materiallarım çox sadə şəkildə, aydın dildə yazılıbdır. Onu oxuyandan sonra, öyrənəndən sonra, yəni istənilən bir testin ötəsindən rahatlıqla gələ bilərsiniz. Əldə eləmək üçün yenə deyirəm, 051 455 41 67 WhatsApp nömrəmlə əlaqə saxlayıb əldə eləyə bilərsiniz. Sağ olun.